May ayı birçok bürçler için uğurlu ay olacak. Talihli görüşler ve kariyera yükselişleri bu ay çoxlu sürprizler vədedir. Təfərrüatlar ulduz falımızdadır. Son yaz ayı əksər bürçlərə şans gətirəcək. Bir çoxları şəxsi həyatını kökündən dəyişdirəcək mühüm görüş gözləyir. Kimsə kariyera nərdivanına qalxmağı gözləyir. Və kimsə üçün may ayı sülh və harmoniya dövrü gətirəcək. Qoç. İlk həftədə bir çox qoç üçün sakit qalmaq çətindir. Onlar yazın ilk iki ayından yorulublar, emosional fonları qeyri-sabitdir. Buna görə də biraz əsəbləşə bilərlər. Məsələn, onlara deyilən diqqətsiz sözə görə və ya hər şey onların planlaşdırdıqları kimi getmədiyi üçün. Ancaq qoç istirahət etməyə, qıcıqlandırıcı amildən tez başqa bir şeyə, idmana, gəzintiyə, yuxuya və ya sadəcə xoş bir şey haqqında düşüncələrə keçsə, bu vəziyyət keçəcək. Ümumiyyətlə, küncləri mümkün qədər hamarlaşdırmağa çalışın. Həmçinin astroloqlar sizinlə dostluq etmək üçün çox cəhd edən biri ilə bağlı diqqətli olmağı məsləhət görürlər. Ola bilsin ki, bu insanlar sadəcə olaraq öz egoist məqsədlərini güdürlər. Əks halda, may ayı sakit keçəcək. Yaxınlarınızla ünsiyyət sizi xoşbəxt edəcək. Ailə qoç və münasibətlərdə olan bürcün nümayəndələri harmoniya və qarşılıqlı anlaşmadan zövq alacaqlar. Ancaq uzun müddətdir ki, zəhərli əlaqələrdən əziyyət çəkən qoç onları poza biləcək. Subaylara gəlincə, mayın sonunda onların bəzilərini taleyikli görüş gözləyir. Buğa. Buğa üçün ənənəvi olaraq əlverişli bir ay keçirin. Üstəlik, ilk həftə ən uğurlu olacaq. Bu dövrdə buğalar həyatda nəyi dəyişmək istədiklərini anlayacaq, təsadüfən sonradan onların müttəfiqi olacaq insanlarla qarşılaşacaqlar. Ümumiyyətlə, ay qeyri-adi görüşlərlə zəngin olacaq. Azad buğalar gələcəkdə toyla əlamətdar ola biləcək romantik münasibətlərə qərq olacaqlar və tərəfdaş axtarmayan buğalar yeni dostlar tapacaqlar. Eyni zamanda ailədə sülh hökm sürür. Cütlükdə olan buğalar daha taktiki olmalıdırlar. Onlar təbiətcə düz və dürüstdürlər, istəmədən partnyorunu incidə bilərlər. Qalanları üçün narahat ola bilməzsiniz, ikinci yarı sizə tamamilə güvənir və dəstəkləyir. Buğa bürcünə mani ola biləcək yeganə şey sağlamlıqdır. İstirahət haqqında düşünün, tükənmək ərəfəsindəsiniz. Əkizlər. Uğurlu ay, əkizlər kariyera nərdivanında yüksəliş, şəxsi münasibətlərində yaxşılığa doğru dəyişikliklər gözləyir. Düzdür, sonuncu tez baş verməyəcək, ona görə də gözləməyə hazır olun və xırda şeylərə görə alovlanmamağa çalışın, sonradan münaqişəyə görə üzr istəməli olacaqsınız. Pulsuz əkizlər daha tez-tez çıxmalıdır, orada güclü, müsbət münasibət qura biləcəyiniz bir insanla tanış ola bilərsiniz. Sağlamlığınıza daha diqqətli olmalısınız, xroniki xəstəliklər sizə özünüzü xatırlada bilər. Onlara məhəl qoymamaq daha yaxşıdır, çünki tezliklə əkizlər bürcünə uzun müddətli maraqlı layihə və ya tamamilə yeni bir iş həvalə olunacaq. Ayın sonunda əkizlərin altruizmi özünü bürüzə verəcək, kimsə sizdən kömək istəyəcək və siz, əlbəttə, imtina etməyəcəksiniz və ulduzlar bunu qeyd edəcək, istənilən vəziyyətdə başqalarına dəstək olmaq istəyiniz olacaq. Sizə dəfələrlə mükafat verilsin. Xərçəng. May ayı kariyera üçün çox əlverişli aydır. Yeni layihələri müzakirə edib başlaya bilərsiniz, mühüm danışıqları planlaşdıra və sadiq müttəfiqlər tapa bilərsiniz, gəlir artımına və gözlənilməz maliyyə gəlirlərinə arxalana bilərsiniz. Yaradıcı xərçənglər xüsusilə şanslıdırlar, onları çoxlu xoş təəssürat gətirəcək izamiyyətə göndərmək olar. Bununla belə, istənilən medalın iki tərəfi var işdə uğur sözsüz ki, yaxşıdır, lakin insan ailəsini, yaxınlarını da unutmamalıdır. Münasibətinizdə harmoniya saxlamaq istəyirsiniz. Ən azı yarım saatı partnyorunuzla təklikdə keçirməyə çalışın və tətil etmək daha yaxşıdır. Sona doğru yığılmış yorğunluq əsli depresiyaya səbəb ola bilər. Pulsuz xərçənglər səyahətdə romantikaya başlaya bilər və burada əsas odur ki, düzgün seçim etməkdir. Çünki tali sizi bir anda iki maraqlı insanla görüşdürə bilər. Üstəlik, onlardan biri özünü dərhal sabit və layiqli tərəfdaş kimi göstərməyə bilər, digəri isə əksinə göründüyü qədər ideal deyil. Aslan. Liv bir çox dəyişiklik gözləyir və bu təəccüblü deyil, onlarda enerji açarı vurur. Bir çox şirlər həvəslə yeni layihələrə əl atacaqlar və icra zamanı yaranan heç bir xırda anlaşılmazlıq onları qorxutmayacaq.
Əksinə onlar yalnız irəli getməyə həvəsləndirirlər. Bununla belə diqqətli olun, ayın sonuna qədər yerinə yetirə bilməyəcəyiniz vədlər vermək riskiniz var, ona görə də işi təqdim etmək üçün çox qısa müddətlər qoymayın. Şəxsi həyata gəlincə, şirlər başqalarına qarşı daha yumuşaq davranmalıdırlar. Sonra bürcün tək nümayəndələri uzun müddətli əlaqələr qura biləcəkləri insanlarla tez bir zamanda ümumi dil tapacaqlar. Ailə şirləri hər hansı səbəbdən digər yarısını qısqanmağı dayandırmalıdır. Narahat olacaq bir şey yoxdur, ona görə də yaxşı münasibətlərə kölgə salmayın. Qız bürcü. Qız bürcü nümayəndələrinin planlaşdırdıqları şeyləri dərhal reallığa çevirmək mümkün olmayacaq. Bununla belə arzularınızı həyata keçirməyə kömək edəcək təcrübə qazanmaq üçün əlavə vaxt keçirin. Bundan əlavə, qohumlardan kömək istəməkdən qorxma, onlar ölə bilər.